Həzər bu günlərimizdə sən Əhli Beyt-dən dərs alasan, tarixi varaq bir çərbəlayə. Çərbələdə gör nəyin adı? Necə o 3 yaşında bala dərs verir bu cəmiyyəyə? Ravi dey, mən dayanmışam. Gördüm elə ki, xeymlərə od vurduldular. Bir dənə uca boy xanım dözün vurur yanan çadırlara. Mən öz üzümə dedim Allah görəsən orda nə mənə qiymətli şey var hissə çadırdan götürə. Nə qədər baxıram, mütəvəccih ola bilmirəm. Biyaz şü gəldim yoxuna gördüm yaləl əcəb. O uca boy xanım bir dənə mərz balanı alıb qucağına. O mərzin ayaqları yerindən sürünə, əmə, səsini, amma hər dənəsəsinə amma aleykum bil firar. Balalara dinən özlərin vırsınlar biabanə. Balalar sözlərin vıldı biyabana, qılofa çeşrə şamşirlər, açıldı qəmçilər beldən. Duçar oldu hər qızçı qəmçilərə, dedi yo əvvəl fəzə oturdu yerə. Ke imam pohram buna gördüm ki bir dənə balaca qız uşağıdır əlin qoyub başına qaçır amma damanı ot tutub ürəyim yandı atı saldım bunun dalı siçan qaçıram atın ayağının səsi gələndə heç bilmədim ki bu qız nə hala qaldı döndü bir vaxta aram mənə bir salam verdi gördüm işarə eləyir ququşu varəsinə ağa Əli Əkbərdən qalan elə bu ququşu varəmdir verim sənə vırma məni Dedim qızım qorxmaca mən gəlməmişəm səni vurmağa. Dedi kitab-i dininə və and iç inadə durmuyasan, onlar kimi mən də səndə qəmçi ilə vurmayasan. <laughs> Qorxma bala vurmaram. Baxtım gördüm belə dil dodağı quruyub, əl elədim su məşinə ki qızım gələ su meylələcən. Məşə aldı məndən məcərin çəhti yüzünə düşdü yola. Qızım bə hara gəlsən susuzsan, dedəğa aparıram qardaşım Əliyə sğərə. Dedi bala getmə. Bala getmə, əlini də şəhid elədilər. Gördüm döndü dubara, dedi aparıram babama, getmə, baban da şəhid oldu. Dedi ya şeyx, Necəf yolum mənə nişan ver. Bala Necəfni eynisən. Dedi istirəm gedən babam Əli yaşıqı ayət eləyəm. Baba ya Əli, səndən sonra balaları çöllərə saldılar. بالا نجف ها کربلا ها را به یولو جدن مزن جه جد ترک سوارول سنی یتری من من زینبه ددا من علی اکبر بادزیام نامهرم نم مرکب سوارول ما <applause> Gör ne ders verir orada. Ah bu bir abanda esirsen. Dedi Abbas amum dur o ayın ulduzu yan ben. Çölden çöle düşsem de Hüseyin'in kızı yan ben. Bu bir abanda esirsen. Dedi Abbas amum dur o ayın ulduzu yan ben. Çölden çöle düşsem de Hüseyin'in kızı yan ben. Gör ne ders verir bizlere bu balacabalık. Xoş xanım bu tikanlığı nə üçün gələcəksən? Dedi bu tikanlıq arasından özümə yol açaram. Siz çap bunatlarınızı mən də dalızən qaçarım. <laughs> Orda da hərim hüjabdan himayət elic. Əlaçıcılar o yolda elə bu günkü günlərin rozası. Döndü baxdı dedi ki, xarabiyə varid olanda dey hey səslən Zeynəb deyir hər mənzilə yetişirəm bu bala ağlır. Bu amma mənə deyürəm bura xarabədi ya nə? Dedim, "Yox qızım, hənüz xarabiyə qalırıq." Bala, niyə be belə xarabəni soruşursan? Deda, "Xo, babam mənə qol verib ki, xarabədə gələcəyəm yanına." O da çı soruşuram ki, bura xarabədi ya nə? Bu illərin bir hacətə əyləsminə başca dolanı. Mənim də sizdən icma istəyəvarım. Qurban olum sizin bu zəmzəmələrinizə. Dünəmləri məğaların biri mənə deyir ki, falan o nə sözü idi dedin sən Zəmzəmə? Dedim bu Zəmzəməni mən bir Ərdəbildə görmüşəm, bir qumda görmüşəm. Çünki belə Zəmzəməlilər ağlayanda, belə İmam Hüseyn ağıya beqol özlümü Ziba ağlırlar. Bu Zəmzəməni mən burada görmüşəm. Bir də Ərdəbildə qəşəng ayət elə başvad olanım. Elə ki xarabiyə vardı olduq, vardı olandan sonra döndü bax dedi bibi Dedi bəli qızım. Dedi bibi Kərbəladəm -bi, bura can nə mənə dua eliyibsən mən amin demişəm. İndi amma olar bi xajəliyəm qızım sözün nədir? Dedi amma mən dua eləyim sən amin deyəsən. Dedi eybi yoxdur bala. Dedəm mə bucür olmaz. Cərək burdan xaric olaq. Dürdülər ayağa. Ceynəb deyə gəlirəm. Ana dilər zərirəm. Oturdum dedi amma cərəh rube giblələşəsən. Oturdum rube giblə başladım xob kızım sözün nə mənədi dedi amma amin de ha kızı mə amin deyərəm dedi amma əgər məqr olursa gecədir da züfləri də aladıba ev yoxdur saçların da xanım aldı Allah balam nə duası edəcək dedi verirəm səni ilahi babam khatəmə gəsim ya ki abul ə'imə şeh azəmə gəsim səccadün ruku və sucud və qiyamünə Allah o tük yeri namaz qılan amməmə gəsim eynə deyir mən dayanmışam ki görəm balam nə deyəcək birdən elə səsləndi Allah Allah ottuq yeri namaz qılan annəmə qəsəm öldür məni və ya babamı tez yetir mənə bah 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 ay başla doğanlar evizaba Qurban olum sizə. Va Ayi Qasri, Ayi Acdavudəlizadədən ay, də soruşa bilərsiniz. Əl-an da hal-i hayatdadı. O böyük var ağa zahirən nəql eliki Hüseyniyə, axı ah, bir ittədədir, axı bu möcüzədir, yoxud di, nə bilim, bunlar bu şəraitədir. Amma onlar içini görüblər, imanları var ki, baba bundan da yuxarıdılar. Bunlar istəsələr bir quş hey çeşmə ilə baxsa daşı tələ elərlər. Acibdi böyüklərimiz, deyir Hüseyniyədən xaric oldum bir ananda dayandı qabağımda dedi ki ayiq əsri dedim bəli dedi bu gün sizi mədcəsə mən aparacağam dedi məcbür yoxdur cəddi mədcənin qabında məni piyada edəndə çıxatdım buna məbləğli pul verəm dedim cədadjan mən az nəzər malduniyavi müstəqniyəm dedim bən əcrl oldum sən məni gətdin bura dedi mən səni bir eşqə əbəlfəz dolandırıram dedim qəziyə nə mənadır gərək burda məna diyəsən dedi ayiq əsri mən armenid mühəndisəm təzə müsəlman olmuşam Dedim: "Gəziyən nə manadır?" Dedi: "Acağam, mənim bir dənə 4 yaşında, 5 yaşında qız uşağım var idi. Da yavaş-yavaş rüşd eləmişdi, böyüyürdü. Allah görsətməsin, oğlan uşağı böyüdələnə, qız uşağına çox çətin olar. Deyirəm, hər tərəfə apardım dərdinin dəvasını alım. Amma dəva tapa bilmədim. Balamın dərdinin dəvasını alamadım." Bir gün evdən istirəm xarici olan bu İranda gördüm qızım belə yana yana ağlır dedim qızım nə yağlısan bir baxdı mənə dedi baba mən tələcəm məni aparmısan dedim bala yandırma mənim rəyimi Çox cəhməz qızım, gəldim yanına. Xanımla da həm getdik. Amma görürsüz də, ağşura günü, tənsuq günü bistülər, dəstələrimiz çıxarır. Hüseyn-Hüseyn deyər. Fars ola, türk ola, ərəb ola, acəm ola. İmam səni çağırarlar. Deyir, getdim qeydəndə bu dəstə kəsti qabağımı. Bunlar zəncir vıra-vıra səslənirlər. Ayo babal havayıt. Bah bah, al düz də ayna deyəcəm. Eviniz abad. Ça, ça. Ne gördüm belə hay hayla ağlır. Belə hay haylanı dedim xanım sən niyə belə ağlısən? Dedi vallahi mən bilmirəm bu əbəlfəzin adında nə mana var. Onlar əbəlfəzi çağıranda elə bil mənim qəlbimi sıxırlar. Dedim necə xanım? Dedi nə olar mənə bir icazə ver də. Dedim nə iş görürsən? Dedi biz şəhər qapıya getdik cavab alamadı. Qoy gedim o dəstənin vəsaitinə dedim xanım bunları biz bilmirik kimdirlər bizim balamız düzəlməz dedi nə olar bu icazəni verdi ay gördüm çox ağlayır dedi məybi yoxdur get amma balamız düzəlməz bu ağlıya ağlıya gəldik gördüm o xanımların birinin çadırını aldı atdı başına açandan sonra başına uşaq kimi dəstənin vəsəndidə iməhliyə iməhliyə gəldi yapışdı o roza xanından dedi ağa dedi bəli xanım جدا آقای دینو قبل فز بدنه آرمنی جالب قبوله، قبل فز بالا سفر لجده آسان این قبوله چه؟ به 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 oğlı oğlı səsləni ki deyin o əbəlfəzə bir dənə erməni gəlib qapıva xanımdı balası feləcdi əbəlfəzə sizni nəhayət elə deyir gəldim narahatçılıqla yapışdım xanımın əlindən xanım dur